Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın Qarabağ iqtisadi zonasına sığınaraq öz varidatını Qərbin sanksiyalarından qorumağa çalışan Rusiyalı milyarder Ruben Vardanyanın Xankəndindən qaçacağı barədə məlumata daha biri əlavə olunub. Ruben Vardanyanın yaxın vaxtlarda separatçıların dövlət naziri vəzifəsindən azad ediləcəyini yazıb. İddiaya görə buna səbəb Vardanyanın son qalmaqallı açıqlamaları göstərilir. Vardanyanın qalmaqallı açıqlamaları dedikdə isə onunla Ermənistan baş naziri Nikol Paşinyanın arasındakı konflikt göstərilir. Ruben Vardanyan hər fürsətdə Paşinyanı tənqid edir. Ən sonuncu çıxışında isə Ermənistan hakimiyyəti bizə heç bir kömək etməyəcəyini bildirdi. Demək ilə Paşinyanı hədəfə çıxarmışdı. Qeyd edək ki, bundan öncə Ruben Vardanyanın Rusiyadakı və Ermənistandakı bütün əmlaklarını sataraq məxfi şəkildə Britaniyaya yerləşdirdiyi haqda məlumat yayılmışdı. Bildirildi ki, Vardanyan Qarabağda qalmağın məsuliyyətsizliyini anlayıb və aradan çıxmağa hazırlaşır. Ümumiyyətlə isə onun Qarabağa sığınması öz var dövlətini sanksiyalardan qorumağa hesablanmışdı. Çirkli yollarla milyardlıq varidat toplayan Vardanyan Qarabağın təbii sərvətləri hesabına pul qazanmağa davam edəcəyini və çirkli pulların yuyacağını hesablamışdı. Məhz buna görə də 10 dekabr 2022-ci ildə Azərbaycan mütəxəssislərinin yataqlarda monitoringlə imkan verməmək üçün aksiya təşkil etmişdi. Vardanyanın öz hiləsi öz başında çatlayandan ekoloji teroruna qarşı Azərbaycanlı ekofəalların aksiyası başlayandan sonra isə buna münasibət də dəyişdi. Artıq hər kəs anladı ki, Vardanyan yalnız sərvətini qorumaq və artırmaq üçün Qarabağdakı erməni izmasından sui-istifadə edir. Bundan sonra isə onun sərvətini Britaniyaya daşıdığı özünün isə qaçmağa hazırlaşdığı haqda məlumat yayıldı. Görünür, Vardanyan üzüsülü getmək üçün vəzifədən çıxarılmasına çalışır.